Azərbaycan Respublikasının Prezidenti Möhtərəm İlham Əliyev. Mən Baxşıyev Mehdi Meybalıoğlu, Azərbaycan Respublikasının vətəndaşıyam. Etnik mənşəyim Talışdır. Talış xalqı Azərbaycanda digər xalqlarla yanaşı Azərbaycanın qüdrətli dövlətə çevrilməsində dövlət quruculuğunda fəal iştirak etmişdir. Azərbaycan ərazi bütövlüyündə xüsusilə talışlar şücaət göstərmiş, yüzlərlə şəhidlər vermiş və hal-hazırda da yüzlərlə Qarabağ qazilərimiz vardır. Lakin təəssüflər olsun ki, Azərbaycanda talış xalqına bir toplum kimi dilinin inkişafına, onun tanınmasında, mədəniyyətin, tarixin inkişafında heç bir iş görülmür. Azərbaycanın yerləşdiyi məkan və zamanı, Azərbaycanın tutduğu siyasi xətt, Avropa inteqrasiya və müqayisə eləyəndə talış dilinin vəziyyəti ilə çox utandırıcıdır. Talış dili itmək üzrədir. Dilin itməsi xalqın da asimilasiya olub məhv olunması deməkdir. Təbii ki, bir talış xalqının bir nümayəndəsi kimi mən də narahatam. Bugün beynəlxalq ana dili günüdür. Və ona görə də məhz bugün sizə müraciət edirəm. Əvvəllər dəfələrlə müraciət olunub Azərbaycanın müxtəlif nazirliklərinə, təhsil nazirliyinə, parlamentinə, prezident aparatına və sizə də yazılı müraciətlər göndərilib. Çox təəssüflər olsun ki, bu təşkilatlardan, bu orqanlardan heç bir cavab almadık. Və inanıram ki, sizə göndərdiyimiz müraciət də sizə çatdırılmıyor. Və ona görə də qərarı alıb bu sosial şəbəkə vasitəsilə bu video müraciəti sizə göndərək. Müraciətimizdə bir neçə məsələlər var ki, sizin dəstəyiniz və köməyiniz lazımdır. Dövlət dəstəyi, sizin köməyiniz olmadan bu fəaliyyətləri həyata keçirmək mümkün deyil. Bu müraciətlər aşağıdakılardır. Regional orta təhsil, ümumi təhsil məktəblərində talış dilinin tədrisi. Talış dilində dərs vəsaitlərin nəşri. Dövlət kolleci və universitetlərdə talış dili və filologiya ixtisası üzrə müəllim kadrlarının hazırlayan fakültə və kafedraların açılması. Regional mərkəzi olan Lənkəran şəhərində talış dilində radio və televiziya fəaliyyətinin başlanması. Lənkəran şəhərində talış dilində dövlət teatr, konservatoriya və filarmoniyanın açılması. Talış dilində dərc olunan qəzet və jurnallara dövlət qayğısı. Azərbaycan Respublika Nazirlər Komiteti yanında Adlar və Terminologiya Komissiyasının talış adının arzulunmaz adlar siyasına salınsın, diskriminasiya xarakterli qərarın ləğv etmək. Talış adı ilə yaranan ictimai birliklərin dövlət qeydətinə alınması. Regionda adları dəyişdirmək, toponim və etnonimlərin talış dilində yenidən rəsmiləşdirilməsi. Cənab Prezident, bu fəaliyyətin həyata keçirilməsi üçün təbii ki, maddi resurslar lazımdır. Bugünə qədər 30 ildir Azərbaycan müstəqildir. Demək olar ki, talış dilinin inkişafı üçün heç bir vəsait ayrılmayıb. Bir daha sizdən xahiş edirəm ki, qeyd etdiyi məsələləri nəzarətdə saxlayıb, onların icra olunmasında bizə kömək edəsiniz. Böyük hörmət və ehtiramla Baxşıyev Mehdi Meybalıoğlu.